gəzən, nişan, sən də öldün getdin. Vaxt vardı səndən bu tutdan yerdik. Baba da ölmə, bu neyindir ha bunu? Gedin biraz məzələnim ondan, bassın bağlasın, mən də qulaq asın, vaxt keçsin. Salam ay baba. Gələ ki, kərəm qədə qalım. Neyinsən ay baba burada? Heç də qədə qalım, evdə oturmuşdum. Elə darıxdım dedim, gəlin bağda tut yiyim. Hə baba, yaxşı elisə, sezonudur, yemək lazımdır. Hə qədə qalım, hə, bəhməz deyib, bəhməz. Hə. Ay baba, ben sana bir de sual vereyim. 2-3 gündür haralarda sen görsen mi sen? Heç de, dişim var idi, geçmiştim. Hara geçmiştin? Heç de, o günleri AMG'den zeng gelmişler bana. AMG, o ne day baba? Azerbaycan Mars. Araştırma grubu. Geliyorum, gel. Ne istediler senden ay baba? Bir tane. Müdür bana zeng gelirdi ki, baba tez özünü çatdır. Bu işi ancaq sən həll edə bilərsən, xalqı sən qutara bilərsən. Mən də durdum, getdim. Aha. Nəsə, çıxdım bayra çölə. Gördüm, bir 10-15 dənə maşın düzülüb, dana hamısı mən gözləyir. Axran azaddan opşum. Nəsə, mindim, getdim. Nəsə, gəldim, girdim otağa. Gördüm, müdür mən gözləyir. Dedi, ay baba, ümidimiz sağadır. Dedi, mən köpə oldu, deliyorum, nə məsələr, dana. Dedi ay baba, çiğirli masadan gönderir. O da gelir kaçmır bana. Bu işi bilen olsa bir tane sen bileceksin. Benim var, bir de oturak kadar kalmayacak. Otur abi baba, otur. Ay, yavaş yavaş. Ay baba. Neyse, haber ala bilmirik. Dedi alsarsa bir tane babamız alacak. Dedi sen dedenin gör, git bir haber almazsan. İndi sən ki, ay baba, Mars'a getdin, elə mi? Köpəl, sözümü kəsmə. Nəyəsə, bana bir dənə yağınçında raket verdilər. Mindirdilər içinə, 3, 2, 1 dedi, uçuqdular. Nəyəsə, bir 10 kilometr uçmuşdum, elə oturub çay içirdim. Bir də görsən, nə? Nə ay baba? Bir də gördüm, Amerika raketi. Gördüm, nə fiyuu, keçdi. Sən nə qardın ay baba? Keçməni heç də demirəm, Raket görmə keçəndə, içindəki adam bana belə laq eləyən kimi güldü. Babam bunu yerdə qoyar mə, pah! Baba yeri pitiliyirək, kim dövlət pitiliyirək? Elə babanın beyni qızdı. Dörtdən üçə attım skorsu, raketə qaz verdim, sürdüm. Salam mələküm. Salam sana, gəl otur, hep babam var, bu söhbətlər edir, otur qulaq əsəl. Qopşum, raketə qaz verdim, vücuu, böyrərindən keçdim. Sürətimin küləyi onun yolundan çıxardı, raketi kainatın boşluğunda itdi. Günə bir dəqiqə keçdi, telefonuma zəng gəldi. Kim zəng gəlirdi ki, ay baba? O Amerika prezidenti yoxdur mu, sarbaşıya da var, o Trump'dı, nədir o? Hanga zəng gəlirdi? Nə? Amerika prezidenti sağa zəng gəlirdi? Dədəm ki, onu haqqı. Dedi, ay baba, sən bizim raketi öz xəttindən çıxardıbsan. Dedim, Trump, sizin o raketi sürən gədədədir günah. O qarşındı. Hopşum, dedi ay baba bilirəm, o biraz axmaq uşaqdır, onun adından mən səndən üzr istəyirəm. Nəsə, gördüm birdən benzin daçıqı nəsat açdım. Gördüm benzin qutarır. Elə raketi aşağı zapropqaya indirdim ki benzin vurumdan, hə? Ay baba, Allah səni saxlasın, Mars'da zaprop qolu. Köpə uşaqları, mubar, çona Mars söyləyik. İndi hər yerdə zapropqa var, nə yanamız təzədir. Mars'da ticaret mərkəzləri, əyləncə mərkəzləri, hələ Mars'mul da var idi, Nəsə, indim Mars'a. Gördüm, inən ki, Mars'da çoramsı məni kurqandı. Gördüm, bir-birlərin arasında Mars'a danışırlar, nə? Güya mən də Mars'a bilmirəm, nə? Eşdim ki, bir-birlərin arasında danışırlar ki,
Ağali, gel bunda o birilerin yanına para. Elə bilirler fakir babayam da ne? Elə yallah gedib üstlerine cündüm. Biri sağdan gəlir vururam, biri soldan gəlir vururam, biri arxadan gəlir vururam. Kim gəlir vuranda ne şikayet deyirlər, babanın beyni kızıb da ne? Bir de ellerini kaldırdılar ki, ay baba, atan yaxşı, anan yaxşı, qadaqanın biz elədi sən eləmə. Ne desən edəcəyik. Gedim köpək uşaqları, o tuttuğumuz adamları bir-bir bura gətirin. Neyse, bir dəqiqə keçdi. Gördüm adamları getirdiler. Onlardı bir 70-80 nəfər belə hə. Bunları mindirdim raketə, düz sürdüm Azərbaycana. Apardım AMG-yə təslim elədim. Dedim ala bu da sizin adamlarınız. Sən neymişsin abi baba? Əməlli başlı Mars'a getdin, adamları götürdün, gətirdin eləmi? Belə də, Mars'a getmək məndən törünlərdə oynamaq kimi şeydi qadaqam. Getdim Mars'daşlar, Mars elədim gəldim. Qadaqam deyim, mən getdim sağ olun. Yaxşı ol, ay baba. Yaxşı ol, ay baba, yaxşı ol. Qalın, qədər qədər, yaxşı ol. Hayır, öz aramızda, baba yaman pitiliyirdi. Ama adamın üstünde Allah var. Göft olsan maraqlıydı.